Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Norveçin arxipelagı kimi tanınan və cəsədlərin heç vaxt çürümədiyi deyilən Spitsbergen'de diqqət çəkən fəallıq yaşanır. Global istiləşmədən təsirlənən bölgəyə toxum və bitki göndərilməyə başlanılıb. Svalbard tədqiqatçılar tərəfindən qiyamət anbarı adlandırılır. Daha ətraflı Spitsbergen arxipelagının inzibati mərkəzi Longyearbyen'dir. Bölgə sakinlərinin əksər hissəsi burada yaşamağa üstünlük verir. 1900-cü illərin əvvəllərində əldə edilən razılaşma ilə 40-a yaxın ölkəyə adada yaşayış məntəqələri qurmaq hüququ verilib. Bugün bu hüquqdan yalnız Norveç və Rusiya istifadə edir. Arxipelag yeryüzündə insan cəsədinin çürümədiyi nadir yerlərdən biridir. Adaların 60%-ni buzlaqlar, dağlar və fiordlar təşkil edir. Bəşəriyyətin son ümid yeri kimi tanınan arxipelag etibarlı anbar xüsusiyyətlərinə malikdir. Mümkün müharibələrə və təbii fəlakətlərə qarşı tikilən anbarda dünyanın hər yerindən 500 milyondan çox toxum və bitki saxlanılır. Son illərdə bütün qüt bölgələrində olduğu kimi Spitsbergen'də də iqlim istiləşib. Bugün Spitsbergen adaları ətrafında üzmək mümkündür. Buzların sürətlə əriməsi səbəbindən bölgədə ov üçün kifayət qədər yer tapa bilməyən qütb ayıları acılıq təhlükəsi ilə üzə qalıb.